Dövlət Təhlükəsizlik Xidməti yaralı qazilərə yardım vəsaitlərini ələ keçirən şəxsi saxlayıb. Dövlət Təhlükəsizlik Xidmətinin saytının verdiyi məlumata görə, vətən müharibəsində iştirak edərək yaralanmış hərbi qulluqçulara və ailələrinə yardım edilməsi məqsədilə onların təqdim etdikləri bank kartı hesablarından pul vəsaitlərinin ələ keçirilməsi barədə sosial şəbəkələrdə yayılmış və geniş ictimai qınağa səbəb olmuş məlumatlar Dövlət Təhlükəsizlik Xidməti tərəfindən araşdırılıb. 1992-ci il təvəllüdlü Rüstəmov Ramil Elxan oğlunun sosial şəbəkələrdə yaralı hərbi qulluqçulara və ailələrinə yardım məqsədilə edilən paylaşımları axtarıb tapmaq həmin şəbəkələr üzərindən əlaqəyə girərək yazışmaqla onlara məxsus kartlara dair fərdi məlumatları öyrəndikdən sonra oradakı vəsaitləri ələ keçirməsinə əsaslı şübhələr müəyyən edilib. Dair məlumatları hər iki üzünün mənə göndərməsini istədim. Həmin kartın hər iki üzünü mənə göndərdikdən sonra onların nömrəsinə kod getdi və mən həmin kodu proqrama əlavə edərək orada olan 118 manat pulu və əlavə olaraq müxtəlif vaxtlarda həm kartda olan digər pulları istifadəmdə olan kartıma köçürərək uğurladım. Ramil Rüstəmov qeyd olunan cinayət əməllərinə görə şübhəli şəxs qismində saxlanılaraq məsuliyyətə cəlb edilib. Hazırda araşdırmalar davam etdirilir.